Azərbaycanda xalq ilə prezident arasında çox möhkəm bağlılıq var, birlik var. Yəni Avropada belə bir lider olmadığına görə onlar da paxıllıq eləyirlər. Ki, niyə Azərbaycanda bu var, bizdə yoxdur? Azərbaycanda çox gözəl bir atalar misal var, deyir, xoruz banlamamışdı, səhər açılmırdı. Bunlar müşahidə etdilər, etmədilər. Əhəmiyyəti nədir? Artıq bunların bəyanatları hazırdır. Yeri gəlmişkən, buna görə də mən Avropa Parlamentinin sədri Şulsa korrupsiya quraşmış lobbiçi qruplaşmalarla iş birliyinə son qoymağa çağırıram. Çünki Azərbaycanda iqtidarla prezidentinə xalqın arasında möhkəm birlik var. Bax, bu birliyi biz qoruyub saxlasaq, bizə heç kim bata bilməyəcək. Ona görə belə qətnamələr bundan sonra da qəbul olundu, olunmadı. Amma bizə birlik lazımdır. Gəlsinlər Azərbaycanın tolerantlığı öyrənsinlər. Gəlsinlər Azərbaycanda mənəvi dəyərləri öyrənsinlər. Gəlsinlər Azərbaycanda seçki sisteminin elə özünü öyrənsinlər. Mən o gün televizyada baxdım, ürəyim ağrıdı. Qaçqınları sən deyək konstantiyaya yerləşdiriblər. Üzr istəyirəm dəfə-dəfə. Elə bil itə çörə atırlar. Hasardan çörə atırlar. Uşaqlar qaçırlar çörəyin üstünə. Azərbaycanın çox ağıllı, çox gözəl belə siyasi strategiyası olan prezidenti var. Və bunu da bunların gözü götürmür. Yeri gəlmişkən onu da deyim. Çünki özlərində belə ağıllı prezident yoxdur. 21-ci əsrdə konslagerlər tikib insanları dəstə-dəstə ora doldururlar. Bəli, bu gün beynəlxalq hüquq işləmir. Bu gün beynəlxalq hüququn gücü yox, gücün hüququ fəaliyyət göstərir. Kim güclüdür, o da haqlıdır. Kimin gücü var, gedir, hər də hansı dövləti istəyir, dağıdır. Niyə dağıdırsınız bu dövlətlər? Nə istəyirsiniz bu cəmaatda?